Hacqabul rayonunda ümummilli lider Heydər Əliyev müstəqil Azərbaycanın qurucusudur və memarıdır mövzusunda açıq dərslər davam edir. Rayonda yerləşən Heydər Əliyev mərkəzində keçirilən açıq dərslər iki mövzu üzrə aparılır. Artıq birinci mövzu üzrə dərslər yekunlaşıb və rayon üzrə 11-ci sinifdə oxuyan 724 şagird bu dərslərdə iştirak edib. Fevral ayından etibarən isə ikinci mövzu üzrə dərslər keçirilir. Artıq 352 şagird bu dərslərə qatılıb. Dərslərin keçirilməsinə əsas məqsəd Azərbaycanın ən yeni tarixi, Ulu Öndər, Ümumli Lider Heydər Əliyevin Azərbaycanın inkişafında, Azərbaycanda dövlətçiliyin qurulmasındakı xidmətlərini şagirdlərimizə daha dərindən öyrətməkdir. Bu dərslərin rayon mərkəzində, Heydər Əliyev mərkəzində keçirilməsi iki qat önəmli bir haldır.